Hər vaxtınız xeyir olsun, gözəl izləyicilər, gözəl tamaşaçılar, Rusiyadan danışıram. İndi bir dənə keçmiş zabitin bir çıxışını izləmişəm, keçmiş zabitin bir çıxışı. Belə bir çıxış edir ki, həmən zabit. Azərbaycan ordusu nol vəziyyətindədir. Veteranlarımız dilənir. Ali baş komanda ordu ilə maraqlanmır. Müdafiə naziri Zakir Həsənov ordu ilə maraqlanmır. Bizim əskərlərimiz patinka əvəzinə damaşın geyinirlər ayaqlarına. 26 il ərzində bir dənə işğal olmuş torpaqlarımızdan azad etməmişik. Mən də həmən zabitə demək istəyirəm ki, həmən zabitə, keçmiş zabitə demək istəyirəm ki, pasqudan bir pasquda, ay mırazın bir mıraz. Əskər yediyi yeməyi sən evində yemirsən. Yenə deyirəm, aç qulaq eşit. 2016-cı ili xatırlayırsansa, 4 gün ərzində bizim ordumuz, bizim gözəl əskərlərimiz nəyə qadir oldular? Sən mırazın bir mıraz, milləti dövləti üstündən qaldırmaq istəyirsən. Cənab Prezident İlham Əliyev istəsə, işğal olmuş torpaqlarımızı günü bir gündə azad eləyər. Cənab Prezident istəmir ki, 90-cı il kimi qan su yerinə axsın. Əlkəmi istəyirsən gəlsin hakimiyyətə, Xaç Cəbəsolovda hakimiyyətdə. Millət apardılar, qırdılar da, yaşı çatan da apardılar Qarabağa, yaşı çatmayan da apardılar Qarabağa. Utan yerə gir, bir danışıqla fikir ver, da sən. Bir cəndin şalvara bir hörmət elə, da sən keçmiş zabit, keçmiş pasqudan bir pasquda. Utan yerə girmirsən sən. Rusiyadan sizin çıxışlarınıza baxırıq. Allah olsun, Allah özümə nifrət edirəm, mən. Keçmiş zabit olub, neynəmsən? Rüşvət xor olmuşsan da sən. Çor açıqı çıxart bir qayıt 2016-cı ilə. Gör 2016-cı ildə bizim əskərlərimiz nəyə qadir oldu? Bizim güclü silahlarımız var. Güclü əskərlərimiz var. Deyirsən ki, veteranlarımız dilənir. Veteranlar daş düşsün sən təpa. Sağ olun, diqqətsə görə. Bütün Azərbaycan xalqına can sağlığı, uzun ömür arzulayıram. Prezidentimizə, dövlətimizə, əskərlərimizə sağ desinlər, sağ salamat qalsınlar öz atalarının, anaların üstünə. Bütün əskərlərimizi Allah qorusun. Şəhidlərimizə də Allah rəhmət eləsin. Sağ olun, diqqətsə görə.